kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Sosial şəbəkələrdə Nəsimi rayonunda az yaşlı qızların fahişəliklə məşğul olmasına dair paylaşımlarla bağlı Daxili İşlər Nazirliyində araşdırmalara başlanılıb. Bu barədə Dinin Mətbuat Xidmətinin Kütləvi İnformasiya Vasitələri və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi polis mayoru İlşad Hacıyev Baku VS-ə məlumat verib. Onun sözlərinə görə araşdırmalardan sonra İctimaiyyətə ətraflı məlumat veriləcək. Bakının Nəsimi rayonu ərazisində çayxana adı altında gənc qızları əxlaqsızlığa cəlb edirlər. Baku VS xəbər verir ki, Memar Əcəmi metrosunun yaxınlığında yerləşən çay evlərində çalışan az yaşlı qızların əks olunduğu görüntülər yayımlanan görüntüləri yayın blogger Jam Quliyevin sözlərinə görə bu obyektlərdə işləyən qızların çoxu az yaşlıdır və burada əxlaqsızlıq təbliğ edilib. O daha sonra yayımladığı digər bir görüntülü Daxili İşlər Nazirliyinin həmin ərazidə əməliyyat keçirdiyini və ümumilikdə 30-dan çox insanın saxlanıldığını bildirib.